müasir tibbin bu qədər inkişaf etdiyi bir dövr olmasına baxmayaraq, hələ də xüsusilə az yaşlı övladlarını çöpçü yanına aparan valideynlər kifayət qədərdir. Qədim dövrlərdən bugünə kimi gəlib çatan bu ənnəyə görə, əgər uşaqda yüksək hərarət, qusma və bu kimi əlamətlər varsa, buna həkim kömək edə bilmirsə, demək ki, hökmən çöpçü yanına aparmaq lazımdır. Bəs tibbin qəbul etmədiyi, müəyyən işbazlarının uydurduqları ənənə adlandırılan çöpçülük doğrudan da müalicə usuldurmu? Məsələni araşdırmaq üçün paytaxt ərazisində fəaliyyət göstərən çöpçülərin məkanlarına yollandı. Suallarımıza cavab tapmaq üçün bir neçə qapını döysək də, üzümüzə qapı açan olmadı. Burada düşər bilirsiniz? Yox, yox, yox. Dəqiq yoxdur. Allah haqqı yoxdur. Allah. Qapını niyə bağlayırsınız? Mən özüm baxaya gəlinə cavab verə buyurduq, deyib baxarsınız. Xeyli söhbət etdikdən sonra bir xanım qısa olaraq bizə cavab verdi. Çıxardırıq uşağın qızdırması da düşür, qusması da dayanır, qarnı da getməsi dayanır. Yəni var, niyə yoxdur? Tip deyir ki, çöpçü yoxdur. Tip deyir, yoxdur, bəs indi həkimlərin özləri göndərir axı buraya. Valideynlər isə uşaqlarını çöpçü yana gətirməkdə maraqlıdırlar. Onlar bildirirlər ki, uşaqlarını bura gətirdikdən sonra xəstəlikləri tamamilə sağalır. Valideyn uşağı sağaldamadılar. Həkim o dərman verdi, dərmanlar. Sonra o iynələr, sistemlər ölürdü uşağım. Axırı gördü sağaldamır. Elə həkim üzümə dedi ya. Dedi ki, bunu apar çöpçüyə. İnanırsan onu getdi, gəldi uşağın nə qusması oldu, nə qarnı getmə, nə qızdırma. Onu ilə uşağım sağaldı, nəvəm sağaldı. Ümumiyyətlə, məsələn, bir şey deyim. Bu, nə varsa Türkiyə çarəsi oldu, qardaşım. Həkimə müraciət eləməyə mən zərurət duymuram ona görə. İndi gətirəndə ölü kimi idi də. Yəni, indi nə qədər şey çıxdı rahatdaydı. Həkim terapevt Nait Məhrəmov isə nə çöpçülərin, nə də onların yanına gələn valideynlərin dedikləriyə qətiyyən razılaşmadığını bildirir. Onun sözlərinə görə çöpçülüklə məşğul olanlar sadəcə sehirbazdırlar. Mən sizə xüsusilə vurğuluyum ki, yəni biz dünyanın bir neçə dövlətində olmuşuq, konferanslarda oluruq və yaxud da ki, əlaqələrimiz var. Mən dünyanın Azərbaycanda, tək Azərbaycanda işitdim, yəni dünyanın heç bir yerində, heç kimin məlumatı yoxdur bu haqda. Kimsə bir sehirbazlıq edib nəyisə çıxara bilər. Bu problemin həlli deyil. Aydın olan isə bir şey var. Zaman-zaman həkimlərin fırıldaqçı, sehirbaz adlandıqları bu ənənə neçə illər keçsə də davam edir. Bunu elə bu işlə məşğul olan insanların yanına gələn müştərilərin sayından da açıq aydın görmək olar. Saylağa Səlim, Fidosu Mərdanov, Baku TV. Belə videoların davamı üçün səhifəmizi izləməyi, bəyənməyi və paylaşmağı unutmayın. Biz sizinlə gücləyik.